Bugündən, dekabrın 21-dən növbədən kənar parlament seçkilərində namizədliyin qeydə alınması üçün zəruri olan seçki sənədlərinin dairə seçki komissiyasına təqdim edilməsinə başlanılıb. Milli Məclisə növbədən kənar seçkilərin hazırlanıb keçirilməsi üzrə əsas hərəkət və tədbirlərin təqvim planına əsasən, səsvermə gününə ən çoxu 50 gün qalmış deputatlığa namizədliyin qeydə alınması üçün zəruri olan seçki sənədləri dairə seçki komissiyasına təqdim oluna bilər. Sənədlər namizəd və ya onun səlahiyyətli nümayəndəsi, siyasi partiyanın, siyasi partiyalar blokunun səlahiyyətli nümayəndəsi tərəfindən təqdim edilə bilər. Proses səsvermə gününə ən azı 30 gün qalmış, yəni yanvarın 10-u saat 18:00-da başa çatacaq. Dünən Səbail rayon məhkəməsi Ağsafa rayon icra hakimiyyətinin keçmiş başçısı Nizaməddin Quliyev və müavini Ramiz Tatarovun 4 ay həbs olunması ilə bağlı qərar verib. Yevlağın keçmiş başçısı Qoca Səmədov da həmin müddətdə həbs olub. Xatırladaq ki, dekabrın 19-da Dövlət Təhlükəsizliyi Xidməti həmin şəxslərin tutulması barədə məlumat yaymışdı. Həbs olunanlar vəzifə səlahiyyətlərinə sui-istifadədə, rüşvət almaq, mənimsəmə və digər faktlar üzrə ittiham olunurlar. Onları 10 ildən 14 ilədək həbs cəzası gözləyir. Azərbaycanda fevralın 9-una təyin edilmiş növbədən kənar parlament seçkilərində iştirak etmək üçün indiyə qədər 901 namizəd müraciət edib. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov MSK-nın bugün keçirilən iclasında deyib. MSK sədri bildirib ki, namizədlərin 149 nəfəri 11 siyasi partiya tərəfindən irəli sürülüb. 5 nəfər təşəbbüs qrupları tərəfindən, 752 nəfər isə fərdi qaydada namizədliklərini irəli sürüb. Məzahir Pənahov həmçinin qeyd edib ki, həmin müraciət edən şəxslərin 569 nəfərinin namizədliyi artıq təsdiq olunub və 439 nəfər imza vərəqlərini götürüb. Azərbaycan uşaqların cinsi zorakılıqdan qorunması haqqında konvensiyaya qoşulub. Azərbaycan konvensiyanı ratifikasiya edən 46-cı dövlət olub. Dekabrın 20-sində Azərbaycanın Avropa Şurasındakı daimi nümayəndəsi Fəxrəddin İsmayılov bu qurumun baş katibinin müavini Gabriella Battanti Dragoninin iştirakı ilə ratifikasiya sənədlərini təqdim edib. Azərbaycanda konvensiya 2020-ci ilin aprelin 1-dən qüvvəyə minəcək. Həbs olunmuş icra başçısına və müavininin fəxri adları əlindən alınıb. Belə ki, Nizaməddin Quliyev ictimai-siyasi fəaliyyətdəki xidmətlərinə görə 2 sentyabr 2014-cü il tarixində Azərbaycan Respublikasının şöhrət ordeni ilə təltif edilmişdi. Ramiz Tatarov isə 22 iyun 2009-cu ildə dövlət qulluğunda fərqlənməyə görə medalı, 18 noyabr 2017-ci ildə isə tərəqqi medalına layiq görülmüşdü. Maraqlıdır, orden və medallara layiq görülən vəzifəli şəxslər hər hansı xoşa gəlməz əməllərə görə saxlanılarsa, bu təltiflərdən məhrum edilə bilərlərmi? Konstitusiya Araşdırmaları Fondunun prezidenti hüquqşünas Əlməmməd Nuriyev deyib ki, vəzifəli şəxs belə hallarda mütləq xüsusi addan və rütbədən məhrum edilir. Cinayət Məcəlləsinin 48-ci maddəsi var ki, belə hallarda vəzifəli şəxs xüsusi rütbədən, addan, təltiflərdən məhrum edilir. Bu da cəza növlərindən biridir. Bu zaman vəzifəli şəxs xüsusi rütbədən, mükafatlardan məhrum edilə bilir. Cinayət Məcəlləsinin 48-ci maddəsinin məzmundan aydın olur ki, məhkəmə həmin cəza növünün tətbiqinin zəruriliyi nəticəsinə gəldikdə müvafiq orqana təqdimat göndərir. Yalnız bu cəza növü birbaşa məhkəmə hökmü ilə tətbiq edilmir.